Hər vaxtınız xeyir Kanal kanalının izləyiciləri. Bugün sizə Neftçal metrosu yaxınlığında Nazlı Şarlıq Sarayının yanında yeni istifadəyə verilmiş Nizami Rezidensdə prestijli bir binada 2 otağa düzəlmiş super təmirli bir mənzil təqdim edirik. Hal-hazırda mənzilin giriş hissəsindəyik. Mənzil 2 otağa ideal şəkildə düzəldilib. Mənzil 19 mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşir. Sonuncu mərtəbə deyil, üstündə bir mərtəbə var. Lift 19'a kadar kalkır. Bu mənzil 18. mərtəbədədir. Mənzilin ölçüsü 65 kvadratdır. Bir otaqdan iki otağa ideal şəkildə düzəldilib. Giriş hissənin ətraflı gördüyünüz döşəməsi granit tipoldur. Hal-hazırda qonaq otağını təqdim edirik sizə. Qonaq otağının döşəməsi isə palıd parketdir. Qonaq otağı, yataq otağı və koridorda Almanya istehsalı dartma tavandan istifadə edilib. Mənzilin təmiri zövqlə təmir edilib mənzil və bütün aksesuarları tam olaraq quraşdırılıb, pərdəyə qədər, lüsturlara qədər, çılçıraqlara qədər bütün aksesuarlar tam olaraq quraşdırılıb. Mənzilin təmirində keyfiyyətli materiallardan istifadə olunub, divar kağızlarından bunu rahatlıqla müşahidə edə bilirsiniz. Həm qapıları, bütün istifadə olunan inşaat materialları keyfiyyətli və bahalı materiallardır. Mənzilin qiyməti də kifayət qədər münasib qiymətdir. Videonun sonuna doğru qiyməti tam olaraq bildirəcəm sizə. Düzələn hissə bu hissədir. Burada bir geniş otaq olub. Bu otaq iki yerə bölünərək yarısı mətbəx, yarısı isə yataq otağı kimi istifadə olunur. Mətbəx hissəni göstərir hal-hazırda sizə. İki tərəfli mətbəx mebeli yığılması üçün yer ayrılıb burada. Qarşı-qarşı tərəflərdə. Bir tərəfdə paltaryanın və moykanın yeri nəzərdə tutulub. Digər tərəfdə isə soyuducu və digər şkafların yeri nəzərdə tutulub. Üçlü lüsturdan istifadə olunub mətbəxdə. Mətbəxində divar, istər divar kağızı olsun, istər tavanı, istər döşəməsi olsun. Kifayət qədər zövqlü materiallardan istifadə edilib. Bunu rahatlıqla görürsünüz. Birinci şıxla şıxlanır mətbəx və qonaq otağı. İkinci şıxla şıxlanan isə yataq otağıdır. Bunu yataq otağını göstərdiyimiz zaman ətraflı izah edəcəm sizə. İsə gəlin yataq otağı ilə tanış edək sizi. Gördüyünüz kimi yataq otağı düzənin hissə olmasına baxmayaraq kifayət qədər geniş ərazisi var. Burada da bayaq qeyd etdiyim kimi tavanda dartma tavandan istifadə olunub. Həm çıxıraq, həm də spotlardan istifadə olunub. İşıqlanma superdir. Bütün otaqlarda işıqlanması ideal vəziyyətdədir. Hər iki otaqda TV internet çıxış var. Bu otağın da döşəməsi palıd parketdir. Divar kağızları bahalı və zövqlü, ən əsası zövqlü divar kağızları seçilib. Və riger çıxıntı hissələrdə isə fərqli rəng tonlardan istifadə edilərək hər iki otağa, həm qonaq otağına, həm yataq otağına kifayət qədər gözəllik və yaxşı görüntü əldə olunub. Son olaraq mənzilin koridorun və sanuzellərini bir daha təqdim edək sizə və mənzil haqqında ətraflı məlumat və qiymət barədə məlumat verim. İki olaraq kiçik sanuzeli təqdim edirik. Burada da gördüyünüz kimi aksesuarlar tam olaraq yerləşdirilib. Tavan, asma tavandır. Lambirin filan deyil. Döşəmə istipoldur. Sanuzellərdə də koridorda olduğu kimi və mətbəxdə olduğu kimi. İndi isə əsas geniş sanuzeli təqdim edirik sizə. Bu sanuzeldə də kifayət qədər bütün aksesuarlar tam olaraq yerləşdirilib. Duş kabin şüşəsi qalıb. Bunu da istəyə uyğun olaraq yerləşdirə bilərsiniz və yaxud yerləşdirməyə bilərsiniz. Bu zövqdən asılıdır. Ev sahibi hər ehtimala yerini nəzərdə tutub. Mənzilin son olaraq məlumatlarını xatırladıq sizə. Neftçilər metrosu yaxınlığı Nizami Rezidensdə 19 mərtəbəli binanın 18-ci mərtəbəsində 65 kvadrat ölçülü 2 otağa düzəlmiş super təmirli bir mənzil. Mənzilin start olaraq qiyməti 95.000 manatdır. Qiymətdə real alıcılara indirim nəzərdə tutulur. Mənzilin stilik sistemi kombidir. Qarşısı açıq və geniş otaqlara malik bir mənzildir. Balkonunda təqdim edirik sizə. Qaz sayğacları quraşdırılıb. Binada tam olaraq olmasa da yaşayışa verilib artıq bina. Yaşayış var bir xeyli sakin yaşayır binada. Bu mənzil haqqında bu qədər. Ətraflı məlumat üçün qeyd elədiyimiz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın. Arzuladığınız mənzilə sahib olmanız diləyilə. Hörmətlə, Rəqəmmaş.